Bismillahir rahmanir rahim. Alhamdulillahir rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləmun, əhl-i beyti əshabına üzərin olsun. Uca Allah təala bizi, ailəmizi qorusun. Baxın İbn Teymiyənin gözəl bir sözü var. El istighfar min akbar hasanat. İstighfar, əstəğfurullah zikri ən böyük səadətlərdən birisidir və onun qapısı dey genişdir, subhanullah. Yəni hər bir əmələ görə istighfar edilir. Fə men əhsana bi taqsir fi qəulihi, yəni sözündə, əməlində hərəkətində qüsur varsa istighfara çox et. Yəni əməllər az edirsən və ya ruhunda qüsur varsa istighfarı çox et. Və ya qəlbində bir sıxıntı varsa istighfarı çox et. Həmçinin fi alay bit tauhid, tauhida sarıl. Tauhid yəni Allah'a yalvar. Allahdan başqa heç kimsənə heç nə istəmə. Yəni dünyasını dəyişən salih qul olsun, imam olsun ancaq Allahdan. Çünki tauhid istighfarda da fəhfihimə şifa. Əgər insan sadiq qəlbdən bunu edərsə, ixtlasla onda hər bir şey üçün şəfa vardır. Yəni hər bir şey çündü, qurtuluş vardır subhanallah. Çünki təvhid hər şeyə əhəmiyyətlidir. Təvhiddə Allah ibadətimi. Allah şərik qoşma. Allahdan başqa gəlib salətləri istəmək olmaz subhanallah. O salətlər də bu həyatdaykən Allahdan istəyiblər. Və ya onların xətirinə olmaz, onların vasitəsi olmaz. Bu adda olmaz başsa bir baş Allahdan istəyək. Baxın deyir ki, alimlər idha xaletil arzi mina tauhid qamət el qiyamə. Nə zaman qiyamət qopacaq? Yer üzərində tauhid qalmayanda. Qiyamətin qorxman az qalmış yer üzərində insanlar tauhid nədir, nədir bilməyəcələr. Ona görə tauhidlə insan nəyidir, Allah nəyidir, qulunu qoruyur. Subhanallah. Ona görə də bəzi insanlar gedirlər qəbrlərin yanına, qəbrlərdən kömək istəyir, bərəkət umur. Subhanallah. Və ya da ki ə evlilik üçün gedir qəbirdən istiyi və yax da vallahi şəri qoşmalıdır. Evlilik ruzi hər şey Allahın əlindədir. Şəfa Allahın əlindədir. Bunlar ancaq Allahdan istənlər. Qəbirdə yatan salih insandan deyil. Salih insan Allah dərgahındadır. O bizi görmür, eşitmir. O Allah dərgahındadır. Xoşalın ki, salih insandır. Subhanallah. Onun bu dinə əlaqəsi kəsildi, o bizə yardım edə bilməz. Subhanallah. Elə çıxır ki, onlar cari insan dünyadan köçəndən sonra o dünyadan bu dünya idarə edir. Allah elə güc verib insana. Belə bir şey var Qurani-Kərimdə? Yox. Hər kəs axşaməyir ki, Allah dərgahına yaxşı gətsin. Məntiq var, ağıl var. Allahım, sən bizim sönümüzü gözəl elə Sən bizi şirkətməkdən qoru, istighfar zikrində sən bizi müvaffiq elə, evladlarımızı salih qullardan elə, dünyasını dəyişən valideynlərimizi məkanı cənnət elə. Allahım, sən bizim bu gözəl vətənimizi qoru, məkkir düşməllərin hilələrindən, fitnələrindən, fəsaddarından. Amin.